DDT-nin tutduğu Abu İbrahim Dağıstan ilə qabili terrorçu 19 il həbs cəzası verilib. Azərbaycan Respublikası vətandaşlarının radikal dini ideyaların təsiri altında terror təşkilatlarına və bu təşkilatlar tərəfindən ölkə hüdudundan kənarda aparılan silahlı münaqişələrə cəlb edilmənlərinə qarşı Dövlət Təhlükəsizlik Xidməti tərəfindən həyata keçirilən intensiv istintaq əməliyyat tədbirləri nəticəsində Pakistanda saxlanılaraq 2019-cu ilin oktyabrında Azərbaycanı ekstradiasiya edilmiş, Abu İbrahim Dağıstanı tını ləqəbi ilə beynəlxalq terror təşkilatlarını partlayıcı qurğularla təchiz edən mütəxəssis kimi fəaliyyət göstərmiş Güləliyev Bəhram Tağəbəy oğlu nu məhkəməsi yekunlaşıb. Arxaz xəbər portalı DTX-in saytına istinadən xəbər verir ki, Bakı Ağır Cinayətlər Məhkəməsinin hökümü ilə Bəhram Güləliyev 19 il azadlıqdan məhrum etmə cəzasına məhkum olunub. 1975-ci il təvəllüdlü Güləliyev Bəhram Tağəbəy oğlu 2003-cü ildə gizli şəkildə Əfqanistan'a gedib. Orada qanunsuz silahlı birləşmələrə qoşulub. O, həmin təşkilatları kimyavi maddələrdən istifadə etməklə hazırladığı partlayıcı qurğularla təchiz edib. Əcnəblərdən ibarət qanunsuz silahlı birləşmələrin tərkibində partlayıcı qurğuların hazırlanması üzrə təhlilə aparıb. Eləcə də Azərbaycan Respublikasının vətəndaşlarını həmin silahlı münaqişələrə cəlb edib. Araştırmalar nəticəsində Əfqanıstanda və Pakistanda təlimlər görən, döyüşlərə qatılan, üç vəld olduğu dəstəyi ilə Suriyaya keçərək dini zəmində döyüşlərdə iştirak edən Azərbaycan vətəndaşı 1988-ci il təvəllüdlü Süleymanov Telman Çerkəz oğlu, Havela terror təşkilatlarının təqibində Suriyanın Bəlnisi şəhərində döyüşən Azərbaycan vətəndaşı 1986-cı il təvəllüdlü Qasımov Elçin Tofiq oğlu saxlanılıb. Bununla yanaşı beynalaxı terror təşkilatlarına qoşulduğuna görə Azərbaycan vətəndaşlığından çıxarılan 1982-ci il təvəllüdü Abbasov Rasi Yaşar oğlunun 5 il əvvəl Türkiyəyə, oradan beləticilə Suriya ərazisinə keçdiyi, Ciraablus, Raqa və Dəqan şəhərlərində dini zəmində münaqişələrdə iştiraki müəyyən edilib. Bəhram Qəliyev, Telman Süleymanov, Elçin Qasımov və Rasi Abbasov cinayət məsuliyyətinə cəlb edilərək barələrində həbs qət-imkan tədbiri seçilib.